Dostlar salam. Bu gün sizə azan oxunarkən itlərin ulamasının himayətləri ilə bağlı məlumat vermək istəyirəm. Minaralardan azan səsləri yüksələn zaman itlərin ulamasını yəqin ki sizlər də görmüsünüz, bunun şahidi olmuşsunuz. Bunun səbəbi barədə çoxlu xalq arasında fikirlər var. İndi gəlin bunun səbəbi ilə bağlı himayətlərə baxaq. Əvvəlcə onu qeyd edim ki, insanlara nisbətən heyvanlarda duyğu orqanı daha çox inkişaf etmişdir. Bacan itlər uzaqlardan qurdun qoxsunu necə rahatlıqla ala bilər. Xilasetmə əməliyyatlarında yəqin ki görmüsünüz itlərdən istifadə edilir. Peyğəmbər Əfəndimiz sallallahu alayhi vəsəlləm də bir hədisində xoruzların mələkləri gördükdə banladığı, eşəklərin isə şeytanı gördükdə səs çıxartdığını bildirmişdi. Başqa bir hədisdə sevgili Peyğəmbərimiz sallallahu alayhi vəsəlləm azan oxunduğunda şeytanların qastığını söylənmişdir. Demək ki, heyvanlar bizim görə bilmədiyimiz varlıqlara görə bilər və duya bilmədiyimiz səsləri də duya bilirlər. Azan oxunarkən itlərin ulamasının hikməti də bu hədislərdən anlaşılır. İslam alimləri azan oxunurkən itlərin ulamasının xeyir əlamət olduğu Şeytanların qasdıqlarını gördükləri üçün belə davrandıqlarını söyləmişdilər. Deyək ki, azan oxunmağa başlayır. Allahu əkbər, Allahu əkbər. Allah böyükdür, Allah böyükdür. Bu zaman şeytanlar qorxu içində qaçmağa başlayır. İtlər də olduğu yerdən qalxaraq baxırlar, şeytanlar qaçır və ulayaraq bir növ onlara qasdıqlarını görürlər. Onların qasdıqlarını görürlər. Ən böyük hikmətdə bu olduğu söylenmişdir. İndi baxın nə aləmlər var bizim ətrafımızda. Biz ancaq bunların çox cüzi hissəsini görürük və hiss edirik. Deməli, gözümüz görsə də əslində görmədiyimiz gördüklərimizdən çoxdur. Gəlin dua edək ki, Allah bizə bəsirət gözü, yəni qəlb gözü ilə görənlərdən etsin. Amin.